Aktyor Anar Şükürov tanınmış meyxanaçı Namiq Qaraçuxurlunun qardaşı imiş. Bu barədə Xəzər Axşamı verilişində açıqlama verilib. Anar Şükürov Xəzər Axşamı verilişində meyxanaçının ona verdiyi dəstəkdən danışıb. O bildirib ki, əvvəllər meyxana deməyə cəhd etsə də, bu onda alınmayıb. Müğənni Aynur Dadaşova onu kasıb toylarına getdiyi üçün qınayanlara cavab verib. Müğənni rayonlarda getdiyi məclislərdən söz açıb. Deyirlər ki, Aynur Dadaşova kasıb olduğu üçün kasıb təbəqənin toylarına gedir. Qurban olum o kasıba. Bugün elə o dedikləri kasıb insanların hesabına evə bağa sahib olmuşam. O, qatıldığı proqramlardan birində deyib.